Tam təmirli 3 otaqlı ev 45 min manata deyilir. 1.7 sotun içində qəsəbə binə, Saxvaz ərazisi, kanalüstü tərəf, Pekarni yaxınlığında yerləşir. Sol tərəfdə evimizin mətbəx hissəsidir. Evimizin dörd bir tərəfi qoşadaş. Gördüyünüz kimi tam təmirli. Sağ tərəfdə evimizin geniş qonaq otağı. Burada evimizin bir yataq otağı var. Burada da evimizin ikinci bir yataq otağı. 45 min manata. Sanitar qovşağımız bir yerdədir. Evimizin həyət yanı sahəsi ilə tanış olaq. Gördüyünüz kimi evimizin həyət yanı sahəsi olduqca genişdir. Qeyd elədiyimiz kimi 1.7 sotun içində yerləşir. 5 daş kürsülü, tam təmirli qoşadaş. 45 min manat. Real alıcı olsa danışıb razılaşmaq olar. Evimizin qaz işığı yəsi tərəfindən təmin olunacaq. Su da ki, alınma suyu və yaxud artizan vurdura bilərsiniz, əl quyusu qazdıra bilərsiniz.